Növbəti xəbərimiz də Gəncədəndir. Belə ki, şəhərdə qısa müddətli yağan güclü yağış fəsadlar törədib. Məsədi qəsəbəsində bir neçə küçədə sel suları evlərə dolub. 20-ə yaxın yaşayış evinin həyətini, zirzəmisini basıb. Yağış suları avtomobillərin ve insanların hərəkətinə çətinliklər yaradıb. Bir neçə müddət öncə də həmin qəsəbədə analoji hal yaşanmışdı. Ümid edirik ki, aidiyyatı qurumlar tezliklə bu məsələnin həllini tapacaqlar.